Müğənni Aysun İsmailova maraqlı paylaşımı ilə diqqət çəkir. Biqaz xəbər verir ki, Instagram hesabında fotosunu paylaşan Aysun sevgilisinə ismarıt yollayıb. Belə ki, o fotonu paylaşaraq mən özümü səndə itirmişəm, başqası çətin tapar şərhini yazıb. Foto izləyicilərin marağına səbəb olur. Onlar Aysun'un yazdığını, sevgilisinə aid olduğunu vurgulayıblar. Foto izləyicilərin marağına səbəb olub. Onlar Aysun'un yazdığının sevgilisinə aid olduğunu vurgulayıblar.